Buyur Babek, eşidirsenim. Çok sağ olun, akşamınız xeyir olsun. Ben de değerli müsüllerimizi salamlayıram. Azerbaycan halkından ben dəstək gözləyirəm. Əsasən yaşadığım Nabur kəndindən, Cəbiri kəndindən, Qobustan rayonu, bütün kəndlərindən ve Şirvanımızdan dəstək gözləyirəm. Çok sağ olun. İfan olacaq. İfan da bizim gözəl aşığımız şərbətdən olacaq İfan. Buyur. Aşılmanız. Çok sağ olun. Kendimin adamın hadi şehri, kendimin adamın hadi şehri. Onlara can veren sensen aşırıvan, onlara can veren sensen aşırıvan. Ayaşı tarladan nazik elleri, ayaşı tarladan nazik elleri. İlhama getiren sensen aşırıvan. Teşekkürler Babek.